Sultan Abişeviç, hörmətli dövlət və hökumət başçıları, hanımlar və cənablar. Mən sizin hamınızı səmiyyətlə salamlayır və Azərbaycana xoş gəlmişsiniz deyirəm. Qırğız Respublikasının prezidenti Soronbay Şərifov Cembekova ötən dövr ərzində Türkdilli Dövlətlərin Əməkdaşlıq Şurasına uğurlu sədriliyinə görə minnətdarlığımı bildirirəm. Qazaxıstanın birinci prezidenti, bizim ağsaqqalımız Nursultan Abişeviç Nazarbayev Türk Şurasının fəhri sədri statusunda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşündə iştirak edir. Əziz qardaşım Rəcəb Tayyip Erdoğanın təşəbbüsü və Türk Şurasının üz ölkələrinin prezidentlərinin birgə qərarı ilə hörmətli Nursultan Abişeviçə Türk Şurasının fəhri sədri adı verilmişdir. Nursultan Nazarbayevin Türk dünyasında əlaqələrin inkişafı Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının yaradılmasında böyük xidmətləri vardır. Özbəkistan Respublikasını Türk Şurasına üzv olması münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hörmətli Şəfqət Miramonoviç Mirziyoyev bu müdrik qərarına görə təşəkkür edirəm. Özbəkistanın bu qərarı Türk dünyasında birlik və həmrəyliyin daha da güclənməsinə, əməkdaşlığımızın daha da dərinləşməsinə xidmət edəcəkdir. Macaristanın Türk Şurası ilə əməkdaşlığının genişlənməsi məmnunluq doğurur. Burada Macaristanın baş naziri cənab Viktor Orbanın şəxsən rolunu xüsusi qeyd etmək istərdim. Ötən ay Budapeştdə Türk Şurasının nümayəndəlik ofisi fəaliyyətə başlayıb. Ümidvaram ki, bu ofis Şuranın Avropa ölkələri və regional təşkilatlarla əlaqələrin inkişafına təkan verəcəkdir. İndi isə sözü Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının hazırki sədri qismində Qırğız Respublikasının prezidenti Soronbay Şərifoviç Jeenbekova verirəm. Buyurun. Спасибо. Hörmətli məmləkət başçıları, Hörmətli dövlət başçıları, hörmətli görüş iştirakçıları, xanımlar və cənablar. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşündə sizinlə görüşməyə çox şadam. Mən ilk növbədə Azərbaycan Prezidenti cənab İlham Əliyevə qonaqpərvərliyə və bu görüşün yüksək səviyyədə təşkil edilməsinə görə təşəkkürümü bildirmək istəyirəm. Çox şadam ki, Özbəkistan Prezidenti cənab Şəfqət Mirziyoyev təşkilatımızın tam hüquqlu üzvü kimi bizə qoşulub. Mən həmçinin Qazaxıstanın birinci prezidenti cənab Nazarbayevi bizim şuranın fəxri sədri kimi bu zirvə görüşündə iştirakı münasibəti ilə təbrik edirəm. Bu şura onun təşəbbüsü və ideyası əsasında yaradılıb. Cənab Nazarbayev, siz bu şuranın yaradılmasına böyük töhfə vermişsiniz. Düşünürəm ki, cənab Nazarbayevə bizim şuranın ömürlük fəxri sədri adının verilməsi çox düzgün qərar olub. Bu il təşkilatımızın yaradılmasından 10 il ötür və çox rəmzi haldır ki, bugünkü zirvə görüşümüz Azərbaycanda keçirilir. Bizim təşkilatla eyni vaxtda Türk Akademiyası, Türk Mədəniyyəti və İrsi Fondu və digər təşkilatlar da yaradılıb. Hörmətli həmkarlar, Qırğızıstanın təşkilatımızda sədrlik dövrü başa çatmaq üzrədir. Və biz ölkələrimiz arasında qarşılıqlı dostluq münasibətlərinin möhkəmlənməsi üçün əlimizdən gələni etmişik. Bizim şuranın yaradıldığı vaxtdan təşkil edilmiş 55 tədbirdən
15'i Qırğızstanda keçirildi. Qırğızstanın sədrliyi dövründə Özbəkistan Şuranın tam hüquqlu üzvü olub. Macaristan isə bizim təşkilatda müşahidəçi statusu əldə edib. İnanırıq ki, bizim Şuranın Budapeştdə açılmış nümayəndəliyi Türk dövlətlərinin və Avropa ölkələrinin sivilizasiyalar arasında qarşılıqlı münasibətlərin və əlaqələrin daha da möhkəmlənməsində mühüm rol oynayacaq. Zənnimcə, Özbəkistanın və Macaristanın iştirakı ilə bizim bütün qarşılıqlı münasibətlərimiz yeni təkan alacaq. Daha yakın gelecekte uyumla koşuluğa kadem taşıdığı söyleyeyim. İnanırım ki biz gelecekte ülkelerimizin integrasyasına ve yeni mühim senetlerin kabul edilmesine nail olacağız. Biz ülkelerimiz arasında investisiya, integrasiya fondu yaradabilmişik. Nəqliyyat və sənaye sahələrində çalışırıq. Qırğızistan həm də İslam Əməkdaşlıq Təşkilatında bizim şuranın müşahidəçi statusu alması üçün Ərəb ölkələri ilə çox səmərəli iş aparır. Katiblik bu istiqamətdə işini davam etdirməlidir. O şəhəri Türk dünyasının mədəniyyət mərkəzi seçilib. Biz bir sıra mədəni etnografik tədbirlər, həmçinin Oş Türk sivilizasiyasının paytaxtıdır adlı tədbir keçirmişik. Türk dünyasının madeni borboru Katar'a cereylandı. Bu tədbirlərin təşkilində göstərdiyiniz dəstəyə görə sizin hamınıza təşəkkür edirəm. Ümidvaram ki, bu zirvə görüşünün nəticəsi kimi biz bir sıra yeni sənədlər qəbul edəcək və ticari iqtisadi investisiya əməkdaşlığının potensialını artıracaq. Kiçik və orta müəssisələrin dəstəklənməsi xüsusilə vacibdir. Qeyd etdiyim kimi, Qırğızistan bizim türk dilli ölkələrdən olan tərəfdaşlarımız üçün həmişə açıq olacaq. Hazırda Qırğızistanla Türkiyə, Qazaxıstan və Özbəkistan arasında çoxsaylı müştərək müəssisə var. Biz Azərbaycandan və Macaristandan olan tərəfdaşlarımızla işgüzar qarşılıqlı münasibətlərin inkişafında da maraqlıyıq. Bugün mən informasiya, telekommunikasiya texnologiyaları sahəsində və yaşıl iqtisadiyyatın inkişaf etdirilməsində ölkələrimiz arasında əməkdaşlığı gücləndirməyi təklif edirəm. Qeyd etmək istəyirəm ki, ölkələrimizin məcmu ümumi daxili məhsulunun həcmi təqribən 1,5 trilyon dollara bərabərdir. Buna görə də biz əməkdaşlığı gücləndirməli və potensialımızdan istifadə etməliyik. Qırğızistan bu istiqamətdə uğurla işləyir, nəqliyyat dəhlizlərini genişləndirir, energetika müəssisələri inşa edir, yüngül sənayeni və kənd təsərrüfatını inkişaf etdirir. Biz logistika, nəqliyyat, turizm, inovasiya texnologiyaları kimi sektorları da uğurla inkişaf etdiririk. Bütün bu istiqamətlərdə sizinlə işləməyə hazırıq. Qırğızistan və Qazaxıstanın Avrasiya İqtisadi İttifaqında üzv olması sayəsində 190 milyon əhalini əhatə edən bazar bizim tərəfdaşlarımız üçün əlçatan olur. İqtisadi əməkdaşlığın inkişafı baxımından bizim təşkilatın hələ istifadə edilməyən potensialı çoxdur. Bizim əməkdaşlığın daha bir istiqaməti dünya köçəri oyunlarının təşkilidir. Biz bu oyunların keçirilməsi estafetini
Türkiye'ye vermişik. Düşünürüm ki, Türkiye'nin büyük nüfuzu köçeri oyunlarının bütün dünyada popülerleşmesine yeni təkan verə biləcək. Sizin hamınızı növbəti köçeri oyunlarında fəal iştirakı dəvət edirəm. Bu maştaplı işlerini ötkörüdü, Türk bordoslarınızla iyilikleri kaldı. Hörmətli həmkarlar, mən təşkilatımızda sədirliyi Azərbaycan Respublikasına verirəm. İlham Heydəroğlunun iqtisadi islahatları və investisiyaların cəlb edilməsi siyasəti artıq öz bəhrəsini verir. Bugün Azərbaycan dünya siyasətində xüsusi və mühüm yer tutur. Biz qardaş Azərbaycanın uğurları barədə bütün xəbərləri sevinclə qarşılayırıq. İnanıram ki, Azərbaycanın sədrliyi ilə iqtisadiyyatın, ticarətin, investisiyaların və digər sahələrin inkişafı üzrə əməkdaşlıq daha da güclənəcək. Mən inanıram ki, Azərbaycanın sədrliyi səmərəli olacaq. Fikrimcə, bizim daha da inkişaf etmək üçün çox böyük imkanlarımız var. Əgər biz bütün potensialımızdan və imkanlarımızdan istifadə etsək, ölkələrimizin əməkdaşlığı əhalinin həyat şəraitini yaxşılaşdıracaq. İndi isə çıxış üçün mənim qardaşım və dostum, Azərbaycan Respublikasının Prezidenti, Türk Şurasının yeni sədri cənab İlham Heydəroğlu Əliyevə söz vermək istəyirəm. Prezidenti, Türk Kengəsinin canı torağası, Urmat İlham Heydəroğlu'nə verəm. Teşekkür ederim, hürmetli Sayınbay Şarifoviç, hürmetli hemkarlar. Kırgızistan'dan Türk Şurası'na sədriliği kabul eden Azerbaycan, bu müddet ərzində ülkelerimiz arasında emektaşlığın ve dostluğun mühkemlendirilmesi istiqamatında öz səylərini gösterecektir. Bizi birleştiren ortak soykök, tarih, medeniyet ve milli değerler, karşılıklı səmərəli faaliyetimiz için mühüm esastır. Türk dilli dövlətlər arasında əməkdaşlığın inkişafı Azərbaycanın xarici siyasətinin prioritet istiqamətlərindən biridir. Türk Şurasının 7-ci zirvə görüşü Naxçıvan sazişinin imzalanmasının 10-cu il dönümünə təsadüf edir. 2009-cu ilin oktyabrında dövlət başçılarının Azərbaycanın qədim şəhəri Naxçıvanda keçirilmiş zirvə görüşündə ölkələrimiz arasında əməkdaşlığın təsisatlanmış yeni formatı yaradıldı. Azərbaycanın əsas hissəsi ilə Naxçıvan bölgəsi arasında Zəngəzur yerləşir. Vaxtı ilə Zəngəzur bölgəsinin Azərbaycandan alınıb Ermənistana birləşdirilməsi böyük Türk dünyasını coğrafi baxımdan parçaladı. Ancaq Naxçıvanda qəbul etdiyimiz qərarlarla və birgə işimizlə biz Türk dünyasının birliyini daha da gücləndirdik və qardaşlığımızı davam etdiririk. Bu mənada Türk Şurasının yaradılmasına dair qərarın məhz Naxçıvanda keçirilmiş zirvə görüşündə qəbul edilməsi Türk dünyası üçün böyük rəmzi əhmiyyətə də malikdir. Ötən 10 il ərzində Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurası bir təşkilat kimi əhmiyyətli inkişaf yolu keçib. Şura ölkələrimiz arasında siyasi, iqtisadi, nəqliyyat, humanitar, turizm, informasiya və kommunikasiya texnologiyaları və digər sahələrdə əməkdaşlığın inkişafında mühüm rol oynayır. Türk Şurasının mötəbər beynəlxalq təşkilatlarla əlaqələri genişlənir. Hazırda BMT, İslam Əməkdaşlıq Təşkilatı, ATƏT, İqtisadi Əməkdaşlıq Təşkilatı kimi qurumlarla səmərəli əməkdaşlıq mövcuddur. Türk Soy, Türk Mədəniyyəti və İrsi Fondu, Türk Akademiyası, zəngin mədəni irsimizin tədqiqi, maddi və mənəvi dəyərlərimizin dünya səviyyəsində təbliğində əhəmiyyətli rol oynayır. Mənim sərəncamımla 2019-cu il Azərbaycanda Nəsimi ili elan olunub. Bugünlərdə növbəti Nəsimi festivalı təntənəli şəkildə keçirilib. Təqdirə layiq haldır ki, Türksoy, dahi Azərbaycan şairi İmadəddin
nəsiminin anadan olmasının 650 illiyi münasibətilə 2019-cu ili nəsimi ili elan edib. Türk dilli ölkələrin parlament assambleyası uğurla fəaliyyət göstərir və bir neçə parlamentlər arası təşkilatlarla sıx əməkdaşlıq edir. Mədəniyyət, elm, təhsil, turizm, gənclər və idman kimi sahələrdə birgə fəaliyyətimiz xalqlarımız arasında dostluq və qardaşlıq əlaqələrinin daha da dərinləşməsinə xidmət edir. Zirvə görüşlərimiz ənənəvi olaraq əməkdaşlığımızın müxtəlif sahələrini əhatə edən mövzulara həsr olunur. Kiçik və orta sahibkarlığın inkişafı adlanan bu ilki tədbirimizin mövzusu mühüm aktuallıq kəsb edir. 2017-ci ildə Azərbaycanda Kiçik və Orta Biznesin İnkişafı Agentliyi yaradılıb. Agentliyin yaradılmasında məqsəd kiçik və orta sahibkarlığın inkişafının dəstəklənməsidir. Ölkə daxilində və xaricində geniş fəaliyyət imkanlarına malik güclü sahibkarlar sinifi formalaşıb. Sahibkarlığın İnkişafı Fondu tərəfindən indiyənədək 36 min sahibkara 1.4 milyard ABŞ dolları həcmində güzəşli kredit ayrılıb. 2018-ci ildə özəl sektorun ölkəmizin ümumi daxili məhsulunda payı 85% təşkil edir. Son 16 ildə Azərbaycan iqtisadiyyatı 3 dəfədən çox artıb. Ölkəyə 270 milyard dollardan çox sərmayə qoyulub ki, bunun yarısı xarici sərmayədir. Azərbaycan xarici borcu az olan dövlətdir. Azərbaycanın xarici borcu ümumi daxili məhsulun cəmi 17%-ni təşkil edir. Bu göstəriciyə görə biz dünyada 9-cu yerdəyik. İqtisadi sahədə aparılmış islahatlar beynəlxalq təşkilatlar tərəfindən də təqdir olunur. Dünya Bankının 2020-ci il üzrə Doing Business hesabatında Azərbaycan ən islahatçı 20 ölkə sırasında yer alıb. Hazırda Azərbaycan Türkiyə iqtisadiyyatına ən çox sərmayə qoyan ölkələrdən biridir. Belə ki, Azərbaycan Türkiyə iqtisadiyyatına 15 milyard ABŞ dolları, Türkiyənin Azərbaycan iqtisadiyyatına qoyulan sərmayə isə 12 milyard ABŞ dolları təşkil edir. Tarixən qədim İpək yolunun üzərində yerləşən ölkələrimiz arasında nəqliyyat sahəsində əməkdaşlıq təbii olaraq əsas istiqamətlərindən biridir. Azərbaycan Şərq-Qərb Nəqliyyat Dəhlizinin fəal iştirakçısıdır. 2017-ci ilin oktyabrında istifadə verilmiş Bakı-Tbilisi-Kars dəmir yolu tarixi İpək yolunun bərpasına bizim müştərək tövbəmizdir. Beynəlxalq Bakı Dəniz Limanı 15 milyon ton yük və 100 min konteyner yük aşırma qabiliyyətinə malikdir. Ehtiyac olduğu təqdirdə yük aşırma qabiliyyəti 25 milyon ton yük və 1 milyon konteynerə kimi artırıla bilər. Azərbaycan etibarlı tranzit ölkəsi olaraq türk dilli ölkələrin dünya bazarlarına çıxışı üçün səylərini davam etdirir. 2018-ci ildə türk dilli ölkələrdən 8 milyon ton yük Azərbaycan vasitəsilə daşınıb. Biz enerji sahəsində əməkdaşlığa böyük əhəmiyyət veririk. Azərbaycan bu sahədə də öz imkanlarını təqdim edir. Mərkəzi Asiyadan olan tərəfdaşlarımızın enerji resurslarının bir hissəsi Azərbaycan vasitəsilə dünya bazarlarına nəql edilir. Biz ölkələrimizə xaricdən turistlərin cəlb edilməsi və ölkələrimiz arasında turist axınını təşviq etmək üçün səylərimizi artırmalıyıq. 2019-cu ilin ilk 9 ayında Azərbaycana ümumilikdə 2 milyon 400 min turist səfər edib ki, bunlardan 330 mini türk dili ölkələrin payına düşür. 2018-ci ilin eyni dövründə isə bu rəqəm 285 min idi. Ölkələrimiz arasında təhlükəsizlik sahəsində əməkdaşlıq genişlənir. Ötən ay türk dili dövlətlərin xüsusi xidmət orqanları konfransının 22-ci iclası Bakıda keçirilib. Ölkələrimizin təhlükəsizliyinin möhkəmləndirilməsi və regional sabitliyin təmin olunması baxımından bu sahədə əməkdaşlıq mühüm əhəmiyyət kəsb edir. Bildiyiniz kimi, Azərbaycanın ən ağırlı problemi olan Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həllində Ermənistanın destruktiv siyasətinə görə irəliləyiş yoxdur.
Ermənistan 30 ilə yaxındır ki, beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozaraq Azərbaycana qarşı işğalçılıq siyasətini davam etdirir. İşğal olunmuş ərazilərdə etnik təmizləmə siyasəti aparılıb və 1 milyondan artıq soydaşımız qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. Həmin ərazilərdə Azərbaycan xalqına məxsus tarixi mədəni irs, İslam abidələri və məscidlərimiz dağıdılıb və məhv edilib. Ermənistan çalışır ki, müsəlman ölkələri ilə sıx əməkdaşlıq qursun. Ancaq dünya müsəlmanları üçün müqəddəs olan məscidləri dağıdan Ermənistan müsəlman ölkələri ilə dost ola bilməz. Dinimizə qarşı edilən bu vandallıq Ermənistanın islamofob hislətini nümayiş etdirir. Münaqişə ilə bağlı BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi qəbul edilib, bu qətnamələrdə işğalçı qüvvələrin Azərbaycan torpaqlarından qeyd-şərtsiz və tam çıxarılması birmənəli olaraq tələb edilir. Eyni zamanda qoşulmama hərəkatı, ATƏT, İslam Əməkdaşlıq Təşkilatı, NATO, Avropa Parlamenti, Avropa Şurası və digər təşkilatlar buna oxşar qərar və qətnamələr qəbul ediblər. Ermənistan bu qətnamə və qərarların tələblərinə məhəl qoymur, beynəlxalq hüquqi öhdəliklərinin icrasından boyun qaçırır. Dağlı Qarabağ Azərbaycanın tarixi və əzəli torpağıdır, Azərbaycanın ayrılmaz hissəsidir. Münaqişə beynəlxalq hüququn norma və prinsiplərinə uyğun olaraq Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının zirvə görüşlərinin yekun bəyanatlarında da dövlətlərin ərazi bütövlüyü, suverenliyi və sərhədlərinin toxunulmazlığına dəstək davamlı olaraq təsbit olunur. Fürsətdən istifadə edərək, mən Dağlı Qarabağ münaqişəsinin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində ədalətli həllini dəstəkləyən tərəfdaşlarımıza təşəkkür edirəm. Azərbaycan bugündən Türk Şurasına sədriliyi öz üzərinə götürür. Sizi əmin edirəm ki, Azərbaycan təşkilata sədrilik dövründə ölkələrimiz arasında həm iki tərəfli, həm də çox tərəfli səviyyədə əməkdaşlığın daha da dərinləşməsi istiqamətində səylərini davam etdirəcək. Diqqətinizə görə təşəkkür edirəm. Hörmətli həmkarlar, indi isə Türk Şurasının təsis etdiyi Türk dünyasının Ali Ordenini Nursultan Abişeviç Nazarbayeva təqdim etmək istərdi. Söz verilir Türk Şurasının fəxri sədri Cənab Nursultan Abişeviç Nazarbayev. Buyurun. Hörmətli məmləkət cəmiyyət hökumət başçıları, qımbatlı dostlar. Hörmətli dövlət və hökumət başçıları, əziz dostlar. Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci görüşündə iştirak etməkdə məmnunam. Azərbaycan torpağında ənənəvi qonaqpərvərliyə və bu tədbirin yüksək səviyyədə təşkilinə görə Prezident İlham Heydəroğlu Əliyevə səmimi minnətdarlığımı bildirmək istərdim. Şavkat Miramanoviç Mirzoyevi və bütün qardaş özbək xalqını Türk Şurasına tam hüquqlu üzv kimi daxil olması münasibətilə təbrik edirəm. Bu, bütün türk dilli ailə üçün çoxdan gözlənilən tarixi hadisədir. Sammitdə müşahidəçi qismində
İlk dəfə iştirak edən dostumuz Macaristanın baş naziri Viktor Orbanı təbrik edirəm. Budapeştdə Türk Şurası nümayəndəliyinin açılması Macaristan hökumətinin mühüm addımıdır. Həmin nümayəndəlik bizim fəaliyyətimizi Avropa istiqamətində genişləndirəcək. Soranbay Şaripovic Jeenbekov başda olmaqla Qırğızistanın Şuradakı sədrliyinin yekunlarını yüksək qiymətləndirirəm. Qardaşım, Prezident Rəcəb Tayyip Erdoğana mənə Türk Şurasının fəxri sədrliyi statusu verilməsi təklifinə görə xüsusi minnətdarlığımı bildirirəm. Bu təşəbbüsü dəstəklədiyinizə görə hamınıza minnətdaram. Mənim belə yüksək mükafatla təltif edildiyimə görə təşəkkür edir və hamınızın qarşısında baş əyirəm. Bu, mənə təşkilatın içində fəaliyyətimi davam etdirməyə imkan verəcək. Mən bunun üçün var qüvvəmi sərf etməyə hazıram. Bildiyiniz kimi, mən prezident səlahiyyətlərini böyüməkdə olan nəslə vermişəm və bura ilk prezident elbası kimi gəlmişəm. Mən 30 ilə yaxın Qazaxıstana rəhbərlik etmişəm. Bu illər ərzində bizim iqtisadiyyatımız 20, ölkənin rifahı 19 dəfə artıb və biz tədricən inkişaf etmiş ölkələrə yaxınlaşırıq. Bu müddət ərzində bizim çox böyük uğurlarımız olub. Hörmətli sammit iştirakçıları, 2006-cı ildən başlayaraq Jeenbekov, Erdoğan, Mirziyoyev və Orban isə ötən il Çolpan Atadakı görüşdən iştirak edirlər. Mərkəzi Asiyada yeni müstəqil dövlətlərin tarixinin yalnız ilk ayları gedirdi, amma biz artıq qardaş xalqlarımız arasında dilin, mədəniyyətin və ənənələrin eyniliyinə əsaslanan münasibətlər qurulmasının əhəmiyyətini dəqiq başa düşürdük. Buna görə də bütün qardaş ölkələr Ankara bəyanatını imzaladılar. Bunun vasitəsilə biz geniş, Türk dünyasında qarşılıqlı əməkdaşlığımızı inkişaf etdirmək üçün iradə və qətiyyətimizi ifadə etdik. Türk dilli dövlətlərin başçıları müxtəlif heyətlərdə Azərbaycan, Türkiyə, Qırğızistan, Özbəkistan və Qazaxıstanda ona yaxın görüşlər keçiriblər. Görüşlərin dəyişkən nəticələrinə bizim ölkələrimizin daxili inkişafının cürbəcür gündəlikləri və xarici siyasət konyunkturası təsir edib. 10 il əvvəl Naxçıvanda Türk dilli dövlətlərin şurasının yaradılması haqqında əsas sənədi təsdiq etdik. Bu minvalla bizim əlaqələrimizin yeni, daha düşünülmüş və praqmatik mərhələsinə start verildi. Məhz bu yanaşma bizə indiki yubiley tədbirinə yaxşı nəticələrlə gəlməyə imkan verdi. Əvvəla biz təşkilatın həm qlobal kontekstdə, həm də özümüz üçün zəruriliyini və aktuallığını sübut etməyə nail olduq. İkincisi, Şura Özbəkistanın və Macaristanın hesabına genişləndi ki, bu da bizim birgə sərnaməmizdə yeni səhifə açdı. Üçüncüsü, ölkələr tərəfindən samballı institusional struktur yaradıldı. Bu struktura Türk Parlament Asambleyası, Türk Soy, Türk Akademiyası, Türk Mədəniyyəti və İrsi Fondu, Aqsaqqallar Şurası, eləcə də Türk Ticarət Sənaye Palatası daxildir. Dördüncüsü, Şuranın siyasi və iqtisadi nüfuzu regional və beynəlxalq səviyyələrdə artır. Beşincisi, Türk dünyası inteqrasiyasının konsepsiyası qəbul oldu. Həmin sənədə əsasən, Türk dilli ölkələrin çox planlı qarşılıqlı fəaliyyətini perspektivdə keyfiyyət cəhətdən daha yüksək səviyyəyə çıxarılacaq. Hörmətli dostlar, Türk sivilizasiyasının dərin kökləri mövcuddur. Əgər tarixə müraciət etsək, biz planetin ən böyük qitəsində həmişə mühüm rol oynamış xalqların xələfləriyik. Türk dünyasının müasir mərhələdə də əhəmiyyətini dərk etmək üçün dünyanın coğrafi xəritəsinə baxmaq kifayətdir. Xüsusilə qeyd etmək istərdim ki, mən ötən müddət ərzində müxtəlif heyətlərlə 1992-ci ildən 2019-cu ilə qədər 25 ildən artıq müddətdə Türk dilli dövlət başçılarının 17 görüşünün hamısında iştirak etmişəm. Mən bunları əxs etmişəm. Məsələn,
Türk sözü. Bu sözün her bir hərfinin mənim üçün xüsusi mənası var. Birinci hərfi T. Yani trust. Yani inamdır. U. Unity. Yani birlik. R. Renaissance. Yani intibah. Ve sonuncu K. Hərfi kinşil. Yani qohumluq. Bu anlayışa əsaslanaraq mənim birlik daxilində işimin məqsədi ölkələrimizi yaxınlaşdırmaq olub və buna görə də mən çox şadam ki, birgə səylərlə bu məqsədə nail olmuşuq. Bizim 160 milyona yaxın sayda qardaşlıq ailəmiz möhkəmlənir, genişlənir və inkişaf edir. Bununla yanaşı, hamımız bilirik ki, bugün dünyada iri dövlətlər arasında qarşı durma və etimad böhranı nəticəsində mürəkkəb geosiyasi vəziyyət yaranır. Bəzən bizim şuranın ölkələri arasında da öz həllini tələb edən məsələlər yaranır. Əlbəttə, belə şəraitdə biz əllərimizi yanımıza salıb oturmuruq. Birlikdə yollarını tapmışıq və həll etmişik. Həmişə də belə olmalıdır. Məsələn, Türk dünyasının inteqrasiya konsepsiyasının qəbul olunması və mənim Çolpan Atada Türk Əməkdaşlıq Təşkilatlarının islahatları barədə təkliflərimlə əlaqədar bizim addımlarımız həmin çağırışlara cavab oldu. Güman edirəm ki, bizim hamımızın növbəti səviyyəyə, yəni ümum Türk gələcəyinin yeni üfüqlərinin formalaşdırılmasına başlamağa keçmək vaxtıdır. Bununla əlaqədar mənim iki təklifim var. Birincisi, 2040 Türk baxışı proqramını hazırlamaq. Bu proqramda Türk Dilli Birliyin uzun müddətli məqsədləri və onlara nail olmaq yolları əksini tapmalıdır. Bu minvalla biz xalqlarımıza göstərilən dövr üçün Türk inteqrasiyasının təxmini obrazının cizgilərini təqdim edərik. Bununla da biz həmçinin xarici siyasət və ticarətin yumşaq gücü, tranzit və turizm, investisiya, energetika, yaşıl iqtisadiyyat, kiçik və orta biznes kimi prioritet sahələrdə ölkələrin qarşılıqlı fəaliyyətinə yeni impuls verərik. Proqrama həmçinin mədəniyyət və təhsil, gənclər siyasəti və səhiyyə, rəqəmləşdirmə və süni intellekt, eləcə də Türk beşiyi, Türkistan şəhərinin inkişafı bölmələrini daxil etmək zəruridir. Hazırda Qazaxıstan həmin şəhərdə nəhəng tikintiyə başlayır. Sənəddən müvafiq təhlil aparıldıqdan sonra indiki və əvvəlki sammitlərdə irəli sürülən təşəbbüslərin gerçəkləşdirilməsi üzrə yol xəritələri də öz yerini tapmalıdır. Həm də sənədin bizim dövlətlərin milli inkişaf proqramları ilə əlaqəsini təmin etmək zəruridir. Bununla yanaşı, biz həm də birliyin açıqlığını təmin etməli və qapalı blok yaratmağa şirinliklənməməliyik. İkincisi, perspektivdə şuranın adının dəyişdirilməsi məsələsinə nəzər yetirmək lazımdır. Bizim təkcə dilimiz deyil, həm də tariximiz, mədəniyyətimiz, dünya görüşümüz və ənənələrimiz də eyni mənbədən qidalanır. Buna əsaslanaraq, Türk inteqrasiyasının uğuru yalnız bizim ailələrimiz üçün deyil, həm də bütün Avrasiya məkanında təhlükəsizliyin və sabitliyin möhkəmləndirilməsi üçün strateji əhəmiyyətə malikdir. 21-ci əsr bizə belə imkan verir və bundan tam istifadə etmək lazımdır. Həm də hesab edirəm ki, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasını təşkilat səviyyəsinə qədər yüksəltmək olar. Beləliklə, əgər bizim şuramız təşkilata çevrilsə, bizim qurumumuzu Türk Dilli deyil, Türk Dövlətləri Təşkilatı adlandırmaq olar. Biz bilirik ki, vahid köklərə malikik, amma ötən əsrlər ərzində, ötən dövr ərzində bizim ölkələrimiz öz yollarını dəyişiblər. Köklərimiz eynidir. Türk dövlətləri adlandırılmalıyıq. Hörmətli görüş iştirakçıları, Türk inteqrasiyasının möhkəmləndirilməsi və inkişafı yolunda mənim əməyimi qiymətləndirməyiniz mənim üçün böyük şərəfdir. Ümid edirəm ki, biz gələcəkdə də sizinlə birlikdə yeni zirvələr fəth edəcəyik. Və mən bu yolda sizə kömək etməyə və dəstək göstərməyə həmişə hazıram. Diqqətinizə və mənə göstərdiyiniz hörmətə görə təşəkkür edirəm.
teşekkür ederim Nursultan Abişeviç. İndi ise çıkış için söz verili Türkiye Respublikası'nın Prezidenti Canan Recep Tayyip Erdoğan'a. Buyurun. Kıymetli Cumhurbaşkanları, Sayın Kurucu Cumhurbaşkanı, Sayın Başbakan, saygıdeğer bakanlar, aziz kardeşlerim, sizlere en kalbi duygularımla, muhabbetle, hürmetle selamlıyorum. Odlar Yurdu, Can Azerbaycan'ın başkenti Bakü'de Türk Konseyi'nin 7. zirvesi vesilesiyle bulunmaktan büyük bir bahtiyarlık duyuyorum. Zirve toplantısına ev sahipliği yapan İlham Aliyev kardeşime misafirperverliği için şükranlarımı sunuyorum. Bu vesileyle ayrıca Türk Konseyi dönem başkanlığını geçtiğimiz yıl başarıyla deruhte eden muhterem kardeşim Cumhurbaşkanı Cenbekov'u tebrik ediyorum. Nahçıvan Anlaşması'nın 10. yıl dönümüne denk gelen ve aziz kardeşim Şevket Mirzayev'in de aramızda tam üye olarak katıldığı bu zirve gerçekten tarihi bir nitelik taşıyor. Özbekistan'a yürekten aramıza hoş geldiniz diyorum. Bu zirveyi tarihi kılan bir diğer hususta Türk dünyasının aksakalı Kazakistan Cumhuriyeti'nin kurucu cumhurbaşkanı değerli kardeşim Elbaşı Nazarbayev'e minnettarlığımızın bir nişanesi olarak teklifim üzerine Türk Konseyi'nin onursal başkanı unvanının takdim edilmesidir. Kıymetli aksakalım zat halilerine takdir ve tebriklerimi sunuyorum. Macaristan Başbakanı değerli dostum Sayın Viktor Orban'ı bu sene aramızda görmekten tekrar büyük bir memnuniyet duyuyoruz. Bu vesileyle Genel Sekreterimiz Sayın Bağdat Amreyev'e ve ekibine özverili çabaları için de teşekkür ediyorum. Değerli kardeşlerim, Türk Konseyi gibi yapıların dünya siyasetinde rolünün daha da arttığını görüyoruz. Türk Konseyi'nin diğer çok taraflı platformlarla işbirliği ve eşgüdüm içinde faaliyet göstermesine önem veriyoruz. Konseyin Birleşmiş Milletler Genel Kurulu ve İslam İşbirliği Teşkilatı nezdinde gözlemci statüye sahip olmasını arzu ediyoruz. Bu minvalde Türk dünyası nezdinde ortak bir fon kurulması önerisini destekliyoruz. Ancak öncelikle bu fonun mali, hukuki ve idari temellerinin sağlam atılması gerekiyor. Bu konuda sekreteryanın eşgüdümünde ilgili ulusal ve uluslararası kurumların da tecrübesine başvurularak kapsamlı bir çalışma yapılmasında fayda görüyoruz. Uluslararası ticaretin dolara endeksli konumu belirsizlik ortamında riskleri de beraberinde getiriyor. Bunun için ekonomilerimiz üzerindeki döviz baskısını azaltacak mekanizmaları devreye almalıyız. Yerel paralarla ticarete verdiğimiz önemin altını tekrar çizmek istiyorum. Kıymetli kardeşlerim, Doğu Batı ekseninde orta koridor üzerinden Hazar geçişli ve Türkiye bağlantılı ulaştırma güzergahları yüksek bir potansiyel barındırıyor. Bu güzergahtan tam manasıyla istifade etmemiz gümrüklerimiz arasındaki işbirliğini geliştirmesine bağlıdır. Kotalar maalesef ticaretimizin önündeki en büyük engellerden biridir. Türk Konseyi olarak aramızdaki kotaları kaldırmamız gerekiyor. Ayrıca diasporalarımızın ortak hareket etmesine yönelik projelere de ağırlık vermeliyiz. Halihazırda Türk Konseyi üyesi ülkelerden yaklaşık 1300 öğrenciye Türkiye burslarıyla üniversite imkanı sunuyoruz. Türk üniversitelerinden mezun olan on binlerce öğrencimiz de hamdolsun bugün doktor, mühendis, bürokrat, siyasetçi olarak Türk dünyasına gururla hizmet ediyor. Başta kültür ve eğitim olmak üzere bilim, tarih, gençlik, spor, arşiv,
kütüphanecilik gibi alanlardaki çalışmalarımızı artırarak sürdürmeliyiz. Bu minvalde Bakü merkezli Türk payı, yine Bakü'de Kain Türk Kültür ve Miras Vakfı'nı, Astana'daki Türk Akademisi'ni ve Ankara'da faaliyet gösteren Türk Soyu hep birlikte desteklemeliyiz. Bu teşkilatlarımız arasında irtibatı pekiştirecek Eşgüdüm Komitesi'nin kurulmasına dair kararı da zirvemizde almayı öngörüyoruz. Günümüzde bölgemizin barış, huzur ve istikrarına en büyük tehdit kaynağı terör örgütleridir. PKK, YPG, DAEŞ, FETÖ gibi şer şebekelerinin varlığı, güvenlik alanındaki işbirliğimizin ehemmiyeti artmıştır. Suriye'de son 8 yılda yaşadıklarımız ise bir terör örgütü eliyle diğerinin tasfiye edilemeyeceğini göstermiştir. Ülke olarak PKK, YPG terör örgütünü tasfiye etmeye yönelik 9 Ekim tarihinde çok önemli bir adım attık. Barış Pınarı Harekatımızın iki önemli amacı vardır. Bunlardan ilki Suriye'nin kuzeyindeki PKK, YPG kaynaklı terör tehdidinin tamamen ortadan kaldırılmasıdır. Harekatın ikinci gayesi ise 8 yıldır misafir ettiğimiz 3.650.000 Suriyeli Arap'ın kendi ülkelerine, kendi vatanlarına huzuru kalple dönebilmelerini sağlamaktır. Ve bunun dışında da 350.000 civarında yine Suriyeli Kürt'ü ülkemizde misafir etmekteyiz. Bugün harekatın 7. günündeyiz. Birleşmiş Milletler 74. Genel Kurulu'nda tüm dünya ile paylaştığımız güvenli bölge haritasına uygun şekilde operasyonumuz başarıyla devam ediyor. Bu sabah itibariyle yaklaşık 1000 kilometre karelik alanı bölücü terör örgütünün işgalinden kurtardık. İnşallah kısa zamanda Münbiş'ten Irak sınırımıza kadar olan bölgeyi güvenli hale getirip ilk etapta 1 milyon daha sonra 2 milyon Suriyeli sığınmacının evlerine kendi tercihleriyle dönmelerini temin edeceğiz. Afrin, Cerablus, Azez'de olduğu gibi burada da uluslararası destekle altyapı, okul, hastane ve konut projeleriyle istikrarı sağlayacağız. Suriye'nin kuzeyi barış pınarlarıyla yeniden yeşerene, hedeflerimize ulaşana kadar mücadelemizi sürdüreceğiz. Atamız Dede Korkut'un dediği gibi, iyi dost iyi günde çağrıldığında, kötü günde ise çağrılmadan gelendir. Evet, Türkiye'nin teröre karşı verdiği beka mücadelesinde siz kardeşlerimden çok güçlü dayanışma bekliyoruz. Operasyonun başladığı andan itibaren Türkiye'ye destek veren tüm liderlere buradan bir kez daha teşekkür ediyorum. 300 milyonluk Türk dünyasındaki her bir kardeşimin kalbinin bizimle çarptığını, ülkemiz ve kahraman ordumuz için dua ettiğini çok iyi biliyorum. Aynı şekilde 15 Temmuz gecesi 251 insanımızı şehit eden, 2193 insanımızı yaralayan FETÖ örgütüyle mücadelede ülkemize verdiğiniz desteği sürdürmenizi istirham ediyoruz. Türkiye Maarif Vakfımız aracılığıyla elimizden gelen her türlü katkıyı sunmaya hazırız. Kıymetli kardeşlerim, milli davalarımızda birbirimizin yanında durmak bizim kardeşliğimizin bir gereğidir. Azerbaycan'ın öz toprağı, Yukarı Karabağ ve çevresinin Ermenistan'ın işgali altında olması, 1 milyon kardeşimizi evlerinden, yurtlarından uzakta kaçkın olarak yaşamak zorunda bırakmıştır. Birleşmiş Milletler Genel Kurulu konuşmamda da ifade ettiğim üzere bu kabul edilemez bir durumdur.
Yukarı Karabağ sorununun en kısa sürede barışçıl yollarla ve Azerbaycan'ın toprak bütünlüğü esasında çözülmesi için elimizden gelen gayreti göstermeye devam edeceğiz. Türk dünyasının asli parçası olan Kıbrıs Türkleri çözümsüzlüğün mağduru olmayı sürdürüyor. Beklentimiz Kıbrıslı Türklerin maruz bırakıldıkları haksız izolasyon ve ambargonun kırılmasına yardımcı olmanızdır. Bu düşüncelerle sözlerime son verirken Türk Keneşi'nin bugünlere gelmesinde emeği geçen herkese şükranlarımı sunuyorum. İnşallah gelecek sene Türkiye'de düzenlenecek 8. zirvemizde Türkmenistan'ı da tam üye olarak aramızda göreceğimize inanıyorum. Toplantımızın hayırlara vesile olmasını diliyor. Sizin aracılığınızla Türk dünyasındaki tüm kardeşlerime buradan selam ve muhabbetlerimi gönderiyor. Türkmenistan'ın iştirakiyle de evet, 6 millet, 6 devlet, tek millet olmayı arzu ediyoruz. Rabbim yar ve yardımcımız olsun. Teşekkür ederim. Teşekkür ederim hürmetli Cenab-ı Prezident. İndi ise çıkış için söz verilir Özbekistan Respublikası'nın Prezidenti Cenab-ı Şefkat Miramonovic Mirziyoyev. Buyurun. Hürmetli İlham Qeydarovic, muhterem devlet. Hürmetli İlham Heydaroğlu, hürmetli devlet ve hükümet başçıları, aziz dostlar. Her şeyden evvel icazə verin, bu görüşün yüksək səviyyədə təşkilinə və bizə mehriban qonaqpərvərlik göstərdiyinə görə Azərbaycan xalqına və şəxsən Zat-Aliləri Prezident İlham Əliyevə dərin təşəkkürümü bildirir. Zat-Aliləri Qırğız Respublikasının Prezidenti Sooronbay Jeenbekov Düşdilli Dövlətlərin Əməkdaşlıq Şurasında son bir il ərzində uğurlu sədrliyinə görə təbrik edirəm. Həmkarlarımın rəylərinə qoşularaq bizim təşkilatın əsasını qoyanlardan biri, onun inkişafında böyük rol oynamış Qazaxıstan Respublikasının birinci prezidenti, elbası hörmətli Nursultan Abişeviç Nazarbayevin Türk Şurasının fəxri sədri seçilməsini tam dəstəkləyirəm. Həqiqətən bizim hamımız Nursultan Abişeviçin öz ideyaları və Türk Şurasının beynəlxalq təşkilata çevrilməsi təklifi ilə bağlı böyük tövbəsini yaxşı bilirik və yüksək qiymətləndiririk. Fürsətdən istifadə edərək onu bir mükafat münasibəti ilə təbrik etmək istəyirəm. Hörmətli dostlar, bugün Türk Şurasının 10 illiyini gözəl Azərbaycan torpağında qeyd etməyimiz dərin rəmzi mənasıdır. Bu beynəlxalq strukturun əsası məhz burada qoyulub. Həmin tarix bizim üçün də böyük tarixi hadisədir. Çünki Özbəkistan Türk Şurasının tam hüquqlu üzvü olub. Hörmətli həmkarlar, bizim ölkəmizin şuraya daxil olması, onun Türk dünyasında rolu və əhəmiyyəti ilə bağlı söylədiyiniz səmimi fikirlərə görə sizə minnətdarlığımı bildirirəm. Şübhəsiz ki, Özbəkistanın təşkilata daxil olması təbii tarixi proseslərin nəticəsidir. Biz şadıq ki, bugün tam hüquqlu üzv qismində həmin qədim körpüləri möhkəmləndiririk. Qədim Özbəkistan torpağında bizim ortaq tariximizin şərəfli səhifələri yazılıb. O, dünya elm və mədəniyyətinin inkişafına misilsiz töhfə vermiş Musa Xarəzmi, Əhməd Fərqani, Əbu Reyhan Biruni, İbn Sina, Mirzə Uluqbəy kimi alimlər və mütəfəkkirlər, müqəddəs dinimizin tarixində parlaq izlər qoymuş böyük ilahiyyətçilər, İmam Buxari, İmam Tirmizi, İmam Maturidi, Bahəddin Nəqşbənd, özünün gözəl əsərləri ilə Türk dünyasını birləşdirən Əlişir Nəvai kimi dahi şair bəxş edib. Yalnız Özbək xalqı deyil, bizim hamımız onlarla fəxr edirik. Bu mənəvi sərvətin gənc nəsillər üçün qorunması və öyrənilməsi hamımızın borcudur. Ən başlıcası, Türk Şurasında iştirakımız bizim xalqın maraqlarına tam uyğundur. Bugün
Yalnız mədəni mənəvi əlaqələr deyil, həm də ticari-iqtisadi münasibətlər də yeni səviyyəyə yüksəlib. Son 3 ildə ölkələrimizin qarşılıqlı ticarət həcmi təxminən 2 dəfə artıb. 3000-dən çox müştərək müəssisə yaradılıb. Nəqliyyat əlaqələri genişlənir. Vizasız turist səyahətləri artır. Xalqların qardaşlıq telləri möhkəmlənir. Xalqlarımızın qardaşlıq rişteləri müstəhkəmlənməkdədir. Hörmətli samit iştirakçıları, zirvə görüşünün hörmətli iştirakçıları, sizin diqqətinizi gündəliyə daxil edilmiş aşağıdakı məsələlərə cəlb etmək istəyirəm. Birinci məsələ. Kiçik və orta biznesin inkişafı bizim görüşümüzün əsas mövzusudur və təşkilata üzv dövlətlərin hamısı üçün, o cümlədən Özbəkistan üçün çox böyük əhəmiyyət kəsb edir. Son 3 ildə ölkəmizdə strateji əhəmiyyətli sahə olan xüsusi mülkiyyətin və sahibkarlığın inkişafına prioritet diqqət yetirilir. Nəticədə ümumi daxili məhsulda onun payı bu gün 59% təşkil edir. Biz öz gələcəyimizi məhz kiçik biznesin və özəl sahibkarlığın inkişafı ilə əlaqələndiririk. Bu sahənin inkişafı öz növbəsində yeni nəqliyyat, kommunikasiya şəbəkələrinin, logistika mərkəzlərinin, minlərlə iş yerinin yaradılmasına imkan verəcək. Biz bu prosesdə ölkələrin təcrübəsindən fəal istifadə etmək niyyətindəyik. Biz sahibkarlar arasında birbaşa, qarşılıqlı anlaşma və etimada əsaslanan əlaqələrin qurulması üçün ən əlverişli şəraitin yaradılmasını prioritet vəzifələrimizdən biri hesab edirik. Türk Dilli Dövlətlərin Biznes Şurasının, bu yaxınlarda biznes icmasının 500-dən çox nümayəndəsinin iştirakı ilə Daşkənddə keçirilmiş forumunun yekunları da bu vəzifələrin yerinə yetirilməsinə yönəlib. Biz birgə texnoparkların, innovativ startup şirkətlərinin və venture fondlarının təşkilini təklif edirik. Birgə sərmayə fondunun yaradılmasına və Türk Dilli ölkələrin ticarət evlərinin açılmasına hazırıq. İkincisi, hazırda şuraya üz dövlətlərin əhalisinin 40%-dən çoxu gənclərdən ibarətdir. İstedadlı və təhsilli gənclərin sahibkarlığa geniş cəlb edilməsi məqsədi ilə biz Türk Şurası çərçivəsində Gənc Sahibkarlar Forumu təsis etməyi və onun birinci iclasının növbəti il Özbəkistanda keçirilməsini təklif edirik. Üçüncüsü, ölkələrimizdə iri nəqliyyat kommunikasiya layihələrinin reallaşdırılması, Mərkəzi Asiya Türkiyə nəqliyyat dəhlizi vasitəsilə Avropa, Çin və Cənubi Asiya bazarlarına çıxmaq üçün geniş imkanlar yaradacaq. Bu zaman Bakı, Tbilisi, Ahalkalaki, Kars yeni dəmir yolunun potensialından da səmərəli istifadə edilməlidir. Biz tranzit və logistika mərkəzlərinin təşkilində Aktaur, Türkmənbaşı, Ələt, Samsun və Mersin limanlarının müasir infrastrukturundan da istifadə olunmasında maraqlıyıq. Biz həmçinin ölkələrimizin məsul təşkilatları tərəfindən Türk Şurası ölkələrinin ərazisində xarici ticarət yüklərinin daşınması zamanı qarşılıqlı razılaşdırılmış güzəştlərin və preferensiyaların tətbiqi məsələsinə də birgə baxılmasını təklif edirik. Dördüncüsü, bizim turizm sahəsində əməkdaşlığımızın fəallaşdırılması üzrə fəaliyyəti də dəstəkləyirik. Qeyd etmək lazımdır ki, son 3 ildə Şuraya üzv dövlətlərdən Özbəkistana gələn turistlərin sayı təxminən 2 dəfə artıb. Biz təşkilat çərçivəsində ötən il hazırlanmış müasir İpək yolu turizm proqramında da fəal iştirak etməyə hazırıq. Əminəm ki, 2020-ci ildə qədim Xivə şəhərinin Türk dünyasının mədəniyyət paytaxtı elan edilməsi qardaş xalqlarımızın dostluğunun daha da möhkəmlənməsinə və onların yaxınlaşmasına kömək edəcək. Zirvə görüşünün hörmətli iştirakçıları, biz mədəni-humanitar əlaqələri münasibətlərimizin gələcək inkişafında mühüm amil kimi qiymətləndiririk. Bizim hamımız Türk dünyasının Yunus Əmrə, Əlişir Nəvayi, Füzuli, Məhdim Qulu, Abay kimi dahi şəxsiyyətlərinin yaradıcılığına böyük hörmət və sevgi bəsləyirik. Onların çox qiymətli mənəvi irsinin bütün xalqlarımız üçün daha əlçatan olması üçün
Ölkelerimizin her birinde, ana dilinde 100 ciltli Türk Edebiyatı İncileri kitaplar silsilesinin nəşr olunmasını təklif edirik. Bu nəşrə Şuraya Üzv Dövlətlərin Edebiyatlarının en yaxşı nümunələrə daxil ediləcək. Biz Şuranın nəzdində fəaliyyət göstərən Beynəlxalq Türk Akademiyasına da üzv olmağa hazırıq. Bununla yanaşı Şuraya Üzv Ölkələrin müasir ədəbiyyat və incəsənətdə tarix elmi və memarlıqda böyük uğurlar qazanmış nümayəndələrinin həvəsləndirilməsi məqsədi ilə Türksoy Beynəlxalq mükafatının təsis olunmasını təklif edirik. Əziz dostlar, Türk Şurasında sədirliyin Azərbaycan Respublikasına keçməsi münasibətilə hörmətli İlham Heydəroğlunu təbrik edir. Bu məsuliyyətli və şərəfli missiyanın yerinə yetirilməsində ona böyük uğurlar arzulayıram. Diqqətinizə görə təşəkkür edirəm. Teşekkür ederim. İndi ise söz verilir Macaristan'ın başnaziri Cenab Viktor Orban'a. Buyurun. Tisztelt elnök urak, hölgyeim és uraim! Egyék meg, hogy kifejezzem a nagyra becsülésemet és köszönetemet Ilham Aliyev elnök úrnak a csúcs találkozó. Hörmetli Cenab Prezidentler, icazı verin zirve görüşünün teşkiline göre. Gyakran járok Prezident İlham Əliyevə təşəkkür etməyi, özüm üçün böyük şərəf saydığımı bildirim. Mən Bakıya tez-tez gəlirəm və hər səfərim zamanı burada gördüyüm inkişafa görə sizi təbrik etmək istəyirəm. Cənab Prezident Soronbay Jeenbekov, il ərzində gördüyünüz işlərə görə sizi təbrik edənlərə qoşuluram. Cənab Prezident, məni ölkənizə dəvət etdiyinizə və orada keçirilən iclasda iştirak etdiyimə görə sizə təşəkkürümü bildirirəm. Mən Qıpçaqların böyük dostu, Qazaxıstanın birinci prezidenti Nazarbayevi ali mükafat alması münasibətilə təbrik etmək istəyirəm. Burada iştirak edənlərin heç də hamısı bəlkə də bilmir ki, Macaristanda Qıpçaqlar yaşayır və Macarların çoxunun damarlarında Qıpçaq qan axır. Hölgyeim és uraim, egyeztendővel ezelőtt vehettem részt első alkalommal. Onların hatta öz belediyesi, özünü idare organları da var. Cənab Prezident Nazarbayev, Macar Qıpçaqlarının fəxri prezidentidir. Hər il Qıpçaqlar iclas keçirəndə biz onu Macaristandan salamlayırıq. Cənab Prezident, sizi ali mükafat münasibətilə bir daha təbrik edirik. Hörmətli xanımlar və cənablar, mən Türk Şurasının iclasında ilk dəfə Qırğızıstanda iştirak etmişəm. Lakin artıq 5 ildir ki, biz Parlament Assambleyasının üzvləriyik və Türk Akademiyasında müşahidəçi qismində iştirak edirik. Biz Türk Şurasına müşahidəçi qismində qoşulmuşuq. Çünki biz həm də nəyisə almaq, həm də nəyisə vermək istəyirik. Bugün biz macarlar bu şuraya Avropaya və Avropa İttifaqına qoşulmağımızı təklif edə bilərik. Buna görə də son aylarda biz Türk Şurasının Avropa nümayəndəliyini yaratmışıq və sizin Xarici İşlər Nazirləri ilə birlikdə Budapeştdə bu daimi nümayəndəliyi açmışıq. Bu daimi nümayəndəlikdə iqtisadi forumlar və müxtəlif mədəni tədbirlər keçiriləcək. Bu işə mümkün qədər tezliklə başlamaq üçün sizin nümayəndə heyətlərini ehtiramla gözləyirik. Cənab prezidentlər,
size teşekkür ederim ki bugün bu barədə saziş imzalamağa razılıq vermişsiniz. Hörmətli cənab prezidentlər, biz iqtisadi əməkdaşlığa xüsusi diqqət yetiririk. Macaristanda ixracın həcmi ölkənin ümumi daxili məhsulunun 85%-nə bərabərdir. Ötən il bizdə iqtisadiyyatın artımı 5% olub və bu ildə 5% artıma nail olacaq. Biz xarici ölkələrdə öz kapitallarını sərmayə qoymaq istəyən Macar sahibkarlar üçün investisiya proqramını elan etmişik. Biz onları dəstəkləyirik. Bunun sayəsində Macaristan və Türk Şurasının üzvü olan ölkələr öz əmtəə dövriyyəsini artırır. Mən baş nazir olduğum dövrdə bu əmtəə dövriyyəsi 2 dəfə artıb və 4 milyard dollara çatıb. Sizə onu da bildirmək istəyirəm ki, Macaristanın Exim Bankı Türk Şurasının üzvü olan ölkələr üçün kredit xətti açıb. Bu kredit xəttindən həm sizin, həm də bizim sahibkarlar istifadə edə bilərlər. Macaristan və Türkiyə sahibkarları üçün 190 milyon, Qazaxıstan və Macaristan sahibkarları üçün 80 milyon, Özbəkistan, Macaristan əməkdaşlığı üçün daha 80 milyon, Macaristan, Azərbaycan əməkdaşlığı üçün 80 milyon və Macaristan, Qırğızistan əməkdaşlığı üçün 27 milyon dollarlıq kredit xətti açılıb. Biz Türk Şurasının Sənaye və Ticaret Palatası ilə fəal əməkdaşlıq edirik. Beləliklə, bu mənbələrdən istifadə edilsə, gələcəkdə biz bu məbləğin əvəzini çıxa biləcəyik. Hörmətli cənab prezidentlər, bizim ölkələrimiz arasında coğrafi məsafə kifayət qədər böyükdür. Buna görə də bizim vətəndaşların öz aralarında ünsiyyət saxlaması xüsusilə vacibdir. Hazırda Türk Şurasının üzvü olan ölkələrdən gəlmiş tələbələrə Macaristan hökuməti 725 təqaüd verir. Qazaxıstanlı tələbələrə 250 təqaüd, Azərbaycanlı tələbələrə 200 təqaüd, Türkiyəli tələbələrə 150 təqaüd, Özbəkistanlı tələbələrə 75 təqaüd və Qırğızistanlı tələbələrə 30 təqaüd veririk. Hörmətli xanımlar və cənablar, biz bu rəqəmləri daha da artırmağa hazırıq. İcazənizlə, hazırda Avropa İttifaqında baş verənlər barədə bir neçə kəlmə demək istərdim. Hazırda Avropa İttifaqında yeni təsisatlar yaradılır. Bu yaxınlarda parlament seçilib. Hazırda komitələrə üzvlər seçilir, bütün üzv ölkələr komitələrə öz nümayəndələrini göndərirlər. Onların qarşısında ciddi vəzifələr durur. İndi Macaristan bu Avropa qurumunda Macarların da portfel alması, Avropa İttifaqının genişlənməsi və mehriban qonşuluq siyasəti uğrunda mübarizə aparır. Bizim şansımız pis deyil, lakin bu çox kəskin mübarizədir. Əgər biz həmin portfelə yiyələnə bilsək, onda Azərbaycanla daha sıx əməkdaşlıq edəcəyik, Türkiyənin üzvülüyü barəsində müəyyən addımlar ata biləcəyik və bu istiqamətdə irəliləməyə, kömək etməyə şad olarıq. İcazə verin, Brexit haqqında da bir neçə söz deyim. Mən Türk Şurasının diqqətini buna cəlb etmək istəyirəm. Hələlik heç kəs heç nəyi dəqiq bilmir. Lakin mən hesab edirəm ki, Britaniyalılar bu ayın sonunda Avropa İttifaqından çıxacaqlar. İndiyə qədər Britaniya müəssisələri və həmin müəssisələrlə Türk Şurasının üzvü olan ölkələr arasında əlaqələr Avropa İttifaqının oyun qaydaları ilə nizamlanırdı. İndi isə Britaniyalılar Avropa İttifaqını tərk edəcəklər. Onlar Avropa İttifaqının ümumi ticarət siyasətindən imtina edəcəklər. Buna görə də onlar hər kəslə ayrı-ayrılıqda yeni sazişlər bağlayacaqlar. Əlbəttə, Macaristanla saziş Britaniya ilə Avropa İttifaqının qaydaları əsasında bağlanacaq, amma sizin halda bu belə olmayacaq. Buna görə Türk Şurasına qabaqcadan fikirləşmək və artıq indi Böyük Britaniya ilə Azərbaycan, Böyük Britaniya ilə Qazaxıstan və digər dövlətlər arasında yeni ticarət sazişləri barədə Britaniyalılarla danışıqlara başlamağı təklif edirəm. Çünki bu əvvəl belə deyildi. Mən bu yeni imkanlara hazırlaşmağı təklif edirəm və gəlin bu məsələni də əlaqələndirək. Hörmətli cənab prezident Əliyev, dəvət üçün sizə təşəkkür edirəm. Çox şadam ki, sizin tədbirdə iştirak edirəm.
Teşekkür ederim. Cenab Başnazir, indi ise söz verilir Türkmenistan Başnazirin muavini Cenab Purli Ağa Muradova. Buyurun. Kıptavalım. Hormatlı Cenab Başlık, hormatlı devlet başkanları, hanımlar ve cenablar. Cənab sədir, hörmətli dövlət başçıları, xanımlar və cənablar. İlk növbədə hörmətli prezident İlham Əliyevə təşəkkürümü bildirmək istərdim və Türkmənistan prezidenti cənab Qurbanqulu Berdiməhəmmədovun salamını çatdırıram. Türk dilli dövlətlərin əməkdaşlıq şurasının 7-ci sammitində fəxri qonaq qismində iştirak etmək üçün dəvətə və nümayəndə heyətimizdə göstərilən səmimi qonaqpərvərliyə görə Azərbaycan prezidentinə minnətdarlığımı bildirmək istəyirəm. Hörmətli sammit iştirakçıları, bizi ümumi tarix birləşdirir. Xalqlarımız və ölkələrimiz arasındakı əlaqələr möhkəmdir və ümumi tarixə, mədəni mənəvi dəyərlərə söykənir. Xalqlarımızın bir çox ortaq dəyərləri var. Əməkdaşlığımızın müsbət dinamikasını qeyd etmək olduqca mühümdür. Bugünkü görüş bizim üçün vacib hadisədir. Deməli, bizə ümumi dil tapmaq daha asandır. Hörmətli sammit iştirakçıları, Türkmənistan xarici siyasətinin əsas istiqamətlərindən biri mədəni diplomatiyadır. Multimodal logistik xabların yaradılması da vacib məqamlardandır. Türkmənistan Mərkəzi Asiya, Xəzər dənizi və yaxın şərqdən Avropaya və digər qitələrə çıxış dəhlizinin yaradılmasına tərəfdardır. Türkmənistan həmin sahədə çox ciddi əməkdaşlığı dəstəkləyir. Bizim dahi övladlarımız bizim fəxrimizdir və beynəlxalq arenada dəyərlərimizin təşviqinə xidmət edir. Düşünürəm ki, 21-ci əsrin nailiyyətləri xalqlarımız tərəfindən sülh məqsədlərinin təbliği üçün istifadə olunmalıdır. Hörmətli dövlət başçıları, ümid edirəm ki, 7-ci sammit daha sıx əməkdaşlığa və xalqlarımız arasında əlaqələrin möhkəmlənməsinə gətirib çıxaracaq. Təşəkkür edirəm. Təşəkkür edirəm. İndi isə söz verilir Türk Şurasının baş katibi cənab Bağdat Əmriyev. Buyurun. Möhtərəm dövlət başçıları və baş nazir, hörmətli nazirlər, dəyərli nümayəndə heyətlərinin üzvləri, dövlət və hökumət başlarımız ilə bu yubiley zirvə görüşündə birlikdə olmaqdan büyük şərəf və gurur hissi duyduğumu dilə getirmek istiyorum. Zirve görüşmenin hazırlık prosesinde əvəz olunmaz desteği ve Azerbaycan Türk Şurası'na tühvelerine göre Azerbaycan Respublikası'nın Prezidenti Zatalilleri Cenab İlham Aliyev'e derin teşekkürümü ifade ederim. Kazakistan'ın tunguş prezidenti Qazaxıstanın birinci prezidenti Əziz Nursultan Əbişeviç, Türk dünyasına görkəmli töhfənizə görə sizə Türk Şurasının daimi sədri statusunun verilməsi münasibəti ilə təbrik edirəm. Fürsətdən istifadə edərək bütün Türk dünyasının birliyi yolunda böyük əməyinə görə Nursultan Əbişeviç qarşısında baş əyirik. Sözsüz ki, Elbaşının ideyaları, fikirləri və layihələri bundan sonra da bizim gələcək işimizin kursunu müəyyən edəcək. Qırğız Respublikasının prezidenti
Zatalileri Soronbey Jeenbekova, Kırgızistan'ın sədrliyi dövründə yeni uğurlar elde etdiyimiz təşkilata uzaq görən rəhbərliyə görə təşəkkürümü bildirirəm. Zatalileri Recep Tayyip Erdoğan'a Türk Şurasına göstərilən daimi böyük dəstəyə görə minnətdarlığımı ifadə edirəm. Mən həmçinin Türk və İslam dünyasının maraqlarını müdafiəsinə görə Prezident Erdoğan'ın əhəmiyyətli fəaliyyətini vurğulamaq istəyirəm. Həmçinin bu yaxınlarda məni səmimi qəbul edərək dəyərli məsləhət və ideyalarını bölüşən Qazaxıstan Respublikasının Prezidenti Qasım Jomart Tokayevə səmimi minnətdarlığımı bildirirəm. Çolpon Atadakı sammitdən sonraki dövr, bu isə bir ildən biraz çoxdur. Türk Şurası çərçivəsində əməkdaşlığın genişləndirilməsi və dərinləşdirilməsi planında ən uğurlu və dinamik dövr olub. İlk növbədə bu il ilk dəfə qardaş Özbəkistanın təşkilata qoşulması ilə Türk Şurasının genişləndirilməsi baş verib. Bu fürsətdən istifadə edərək, bu tarixi qərara görə Zatəliləri Özbəkistan Prezidenti Şavkat Mirziyoyevə dərin minnətdarlığımı bildirmək istəyirəm. Əminəm ki, bu mühüm addım Türk Şurasının işinə yeni impuls verəcək və Türk Şurasının vahid mavi bayrağı altında Türk dilli dövlətlərin və xalqların əməkdaşlığının artırılmasına təkan olacaq. Bu ilin daha bir gözəl xəbəri, Xarici İşlər Nazirlərimizin iştirakı ilə sentyabrda Budapeştdə Türk Şurasının Avropa ofisinin təntənəli açılışı oldu. Bu addım Macaristan'ın Türk dünyası ile əlaqələri inkişaf etdirmək niyyətini təsdiqləyir. Bununla əlaqədar Türk Şurasının Avropada ve dünyada təbliğinə görə Macaristan'ın baş naziri Zatəliləri Viktor Orbán'a minnətdarlığımı ifadə edirəm. Bugün sizin qarşınızda biz Xarici İşlər Naziri ilə birgə Türk Şurasının Avropa ofisində sazişin imzalanması mərasimini keçirəcəyik. Bu il qardaş Türkmənistanla da əlaqələri xeyli irəli aparmışıq. Bu yaxınlarda Türkmənistan rəhbərliyi ilə rəsmi danışıqlar zamanı Türkmənistanın təşkilatda müşahidəçi statusunun əldə edilməsi məsələsi üzrə anlaşmaya nail olduq. Biz əminik ki, qarşıdakı aylarda bu məsələ həllini tapacaq. Zatəliləri, hörmətli dövlət başçıları, sizin göstərişlərinizə əsasən üzv ölkələr arasında iqtisadi əməkdaşlığın dərinləşdirilməsi Türk Şurasının yaradılması anından prioritetdir. Buna görə hazırki sammiti üzv dövlətlərin kiçik və orta biznes müəssisələrinə dəstək mövzusunu əsas etmişik. Bu il biz nazirlər səviyyəsində 15 müşavirə keçirmişik. Onlardan 8-i iqtisadiyyata məsul nazirlərin görüşü idi. Türk Şurası çərçivəsində mayın 17-sində Nursultan şəhərində Türk Ticarət Sənaye Palatasını yaratdıq. Əminəm ki, bu qurum ölkələrimiz arasında ticari iqtisadi əlaqələrinin inkişafına böyük dəyər olacaq. Dünən Özbəkistanın və Macaristanın ticarət palataları da bu prosesə rəsmən qoşulublar. Bir həftə bundan əvvəl Daşkənddə biz 50 sahibkarın iştirakı ilə böyük biznes forumu təşkil etdik. Dünən Bakıda biz məhz həmin biznes forumu keçirdik. Bu forumlarda onlarla saziş imzalanıb. İqtisadiyyat sahəsində bu ilin daha bir mühüm təşəbbüsü Türk İnvestisiya Fondudur. Ümid edirəm ki, bu fond sizin dəstəyinizlə kiçik və orta biznes müəssisələri vasitəsilə ölkələrimizin ticari iqtisadi əməkdaşlığına güclü impuls verəcək. Sizin Çolpon Atadakı sammitdə verdiyiniz tapşırığa müvafiq olaraq, Türk Əməkdaşlığı Təşkilatında islahatlarla bağlı məsələ üzrə iş görülüb. Qurumlarımız arasında əməkdaşlığın səmərəliliyinin artırılması məqsədi ilə Türk Şurası yanında əlaqələndirmə şurası yaradılıb. Zatəliləri cənab prezidentlər, qeyd edilənlərdən çıxış edərək deyim ki, ötən 10 il ərzində Türk Şurası tam hüquqlu beynəlxalq təşkilat kimi özünü doğrulduq və müxtəlif sahələrdə üzv dövlətlər arasında əməkdaşlığın inkişafının səmərəli mexanizminin olmasını bəyan etmək üçün bütün əsaslar var. Bunu ölkələrimizin ümumi maraqlarının irəliləməsi istiqamətində təşkilatın uğurlu fəaliyyəti təsdiq edir. Bugün Türk Şurası, BMT və digər nüfuzlu beynəlxalq təşkilatlarla konstruktiv əlaqələr qurub.
Əminliklə deyə bilərik ki, ilk 10 il ərzində Türk Şurasının formalaşdırılması mərhələsi yekunlaşıb və biz təşkilatın inkişafının növbəti mərhələsinə keçirik. Nursultan Abişeviç Nazarbayevin təklif etdiyi kimi gündəlikdə Türk baxışı 2040 proqramının işlənilməsi məsələsi durur. Bununla bağlı Şuranın katibliyi tərəfindən təşkilatımızın perspektivlərini müəyyən edən Türk Şurası 2025 yeni strategiyası işlənilir. Bu sənədə sizin təkliflərinizi əlavə edərək biz onu gələn sammitdə sizin diqqətinizə çatdıracağıq. Əminiz ki, Türk dünyası qlobal regional gündəliyin prioritetləri əsasında yeni mərhələnin dinamik olması üçün üz dövlətlər arasında əməkdaşlığı dərinləşdirəcək və infrastruktur, sərmayələr, qanunvericilik, həmçinin real iqtisadiyyat sahələrində aparıcı layihələrin reallaşdırılması ilə inteqrasiyanın yeni yüksək səviyyəsinə çatacağıq. Növbəti mərhələ iqtisadi əməkdaşlığın ən mühüm sahələrində yeni prinsip və yanaşmaların tətbiqini tələb edə bilər. Belə ki, azad ticarətin stimullaşdırılması strategiyası çərçivəsində yaxud üzv dövlətlər arasında ticarətin inkişafı üçün imtiyazlı ticari sazişlərin əldə edilməsi gündəliyə çıxarıla bilər. İqtisadi əməkdaşlığın gücləndirilməsi üçün ticarətin stimullaşdırılması və qarşılıqlı investisiyalar, həmçinin kiçik və orta biznes müəssisələrinin dəstəyi üçün lazım olan optimal maliyyə alətlər lazımdır. Trans-Xəzər marşrutunu şərqlə qərb arasında səmərəli ticarət nəqliyyat dəhlizinə çevirmək üçün biz gündəliyə nəqliyyat və gömrük sahələrində optimal və əlverişli şərtlərin formalaşdırılması məsələsini qoyuruq. Həmin dəhliz boyunca logistik xərcləri azaltmaqla nəqliyyat və gömrük əməliyyatlarının operativliyini artırmaq olduqca vacibdir. Bunun üçün biz birgə Xəzər gəmiçilik şirkətinin yaradılmasını müzakirə etməyi planlaşdırırıq. Həmin strategiyada bir çox müxtəlif sahələr var, o cümlədən diaspor, turizm, kənd təsərrüfatı, gənclər məsələləri. Yaxın 10 ildə biz qlobal arenada mühüm yer tutan Türk dünyasını daha nüfuzlu, güclü və vahid birliyə çevirmək üçün böyük həvəs və səylə işləməyə hazırıq. Diqqətə görə təşəkkür edirəm. Təşəkkür edirəm. Hörmətli dövlət hökumət başçıları, əziz dostlar, əziz qardaşım Türkiyə Cümhuriyyətinin prezidenti Cəlal Tayyip Erdoğan növbəti görüşünü Türkiyədə keçirilməsi haqqında təklif irəli sürdü. Hesab edirəm ki, biz hamımız bu təklifi dəstəkləməliyik və əgər etirazınız yoxdursa, gələn il növbəti zirvə görüşü Türkiyədə keçiriləcəkdir. İndi isə imzalama mərasiminə keçməliyik. Sənədlərin imzalanma mərasimi açıq elan olunur. Başçıları, əziz dostlar, artıq imzalama mərasimi başa çatmışdır. Zirvə görüşümüz də yekunlaşır. Bir daha nümayəndə heyətlərinin başçılarına, bütün qonaqlara bu zirvə görüşündə iştirak etdiklərinə görə dərin minnətdarlığımı bildirmək istəyirəm. Özbəkistanın tam hüquqlu üz dövlət kimi Türk Şurasına qoşulması çox əlamətdar addımdır. Türk Şurasının coğrafiyasını genişləndirir.
ve gücümüzü artırır. Macaristan'da Şuranın nümayəndəlik ofisinin açılması Avropa dövlətləri ve təşkilatları ile daha sıx əməkdaşlıq için yeni imkanlar açır. Bugün çıxışlarda səslənən değerli fikirler eminim ki bizim işimizi zənginləşdirəcək ve bu təkliflərin reallaşması əməkdaşlığımızın keyfiyyətcə yeni pilləyə qalxmasına imkan yaradacaqdır. Azərbaycan bugündən Şuraya sədrliyi öz üzərinə götürür. Sizi əmin etmək istəyirəm ki, biz var gücümüzlə çalışacağız ki, növbəti bir il ərzində təşkilatımız daha da güclənsin və qarşıda duran bütün vəzifələr uğurla icra edilsin. Bir daha sizə dərin hörmət və ehtiramı bildirirəm. Beləliklə bizim toplantımız başa çatır. Sağ olun. Sonra Prezident İlham Əliyevin adından zirvə görüşündə iştirak edən dövlət və hökumət başçılarının şərəfinə ziyafət verildi. Daha sonra konsert proqramı təqdim olundu. Thank you.
Thank you.
Oh,
uçup serde akabuslar, bu baharlar baktı buslar, bu baharlar. Kaçan gençler, menfemin yanına geldim, yar senin yanına geldim. Küçükten yanadım, kene kaynadım, bırmına yana dönüm, ke öne ke ize dönüm, vırmalayım sağda dönüm, ben senin yanına geldim, gül yüzün görmene geldim. Aldır görmür gözüm şanlığımdan dünyanı.
günahdır görmür gözüm şanlığımdan dünyanı. Gel gel maralım gel gel ciranım gel. Gel gel maralım gel gel ciranım gel. Sen sevdim yar sen sevdim gözüm görmez özgeni. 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 Halal olsun Süleyman, halal olsun Süleyman. Sen ne kelek bassan şeytan. Öğrendim beni yola saldın, ben aras geldi yarca. Öğrendim beni yola saldın, ben aras geldi yarca. Gel gel maralım gel gel ciranım gel. Gel gel maralım gel gel ciranım gel. Seni sevdim yar sen sevdim gözüm görmez özgeni. Seni sevdim yar sen sevdim gözüm görmez özgeni. Sen sevdim yar sen sevdim gözüm görmez özgeni. Sen sevdim yar sen sevdim durabilmem yar Nefaset yavrılgen ey aziz diyar. Mehirden kılgen ey aziz diyar. Navkuran yoşingi kutlaymız bugün. Sağda çabani abani bahar. Can Özbekistan, bu yorgun geceler. Can Özbekistan, bu bağlı çemeni. Can Özbekistan, bu güzel vatanı. Can Özbekistan. Sen zaman bağrına yükselgen arzu. Can Özbekistan,
seni sesledim, gönlümde besledim, canımdan da aziz ellerimle. Gezerim her yanı o güzel ceyranı, kapanım makina dilberimi. Oh,
havasına, suyuna, taşına, toprağına. Bin can feda bir de dostuma. Her köşesi cenneti ezilir yanar için. Bir başkadır benim memleketim. Her köşesi cenneti ezilir yanar için. Bir başkadır benim aşıklar destan yazar dağlara, kuzusuna, kurduna, yunusuna, emraha. Bütün alem kurban benim yurduma. Kuzusuna, kurduna, yunusuna, emraha. Bütün alem kurban benim yurduma. Başkadır benim memleketim. La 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 la
Haydi bakalım. Yok.